otur. Sür özür, sən bəs sən sür abi, mən mürşət. Gəl otur. Hörmətli əzizlər, hazırda bax, məni blokada vəziyyətində saxlayıblar, durduğum yerdə. Baxın. Baxın vəziyyətə. Baxın. 99-25-422 hörmətli əzizlər. Hörmətli əzizlər, baxın, baxın maşınımın qabağını necə kəsiblər? Baxın, bax budur. Budur, baxın. Baxın əziz dostlar. Baxın. Blokada vəziyyətində çəkilirəm. Gəlmə burda. Çəkil telefonu, baxın. Baxın hücum edirlər. Gəlmə burda. Hücum edirlər. Vermirəm telefonu. Mənim mülkiyyətimdir. Baxın, kral, sür qabağa, baxın, baxın, kral, blokada vəziyyətində salıblar maşınımı, baxın, əziz dostlar, əziz dostlar, baxın, əziz dostlar, əziz dostlar, baxın, hörmətli dostlar, bütün maşın, mülkiyyətimdə, maşınımda, pulum, evimin sənədləri, telefonum, hamısını oğruyublar, baxın, blokada vəziyyətində, 99-422 nömrə rəftamaşır, mənim maşınımı blokada vəziyyətində saxlayıb, hücum edirlər, baxın, hücum edirlər. Baxın, canlı yayındayıq. Əziz dostlar. Əziz dostlar. Baxın. Blokada vəziyyətində saxlayırlar bizi. Baxın, şəhərin ortasında təzyiq və təqiblərə məruz qalırıq. Baxın. Baxın. Baxın, hücum edirlər bizə. Hücum. Hücum edirlər. Əziz dostlar. Fikir verin. Fikir verin, maşınımı oğruyurlar. Dövrə yol patrol xidmətinin əməkdaşı maş avtomobilimizi oğruyur. Baxın, maşınımızı, yəni Nuşurovan Səfərovun göstərişi ilə əsassız olaraq mənim avtomobilimi oğruyurlar. Baxın, bax, avtomobilimi oğruyurlar, baxın. Yo, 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 hələ gedin, avtomobili oğruyurlar. Baxın, baxın, əziz dostlar, avtomobili oğruyan şəxs burada. Avtomobili oğruyurlar. Avtomobilim hazırda. Avtomobilim də hazırda oğurladılar. Avtomobilimi oğurlayaraq heç bir mənə yolun kənarına atdılar. Baş yolun kənarında qalmışam. Hazırda avtomobilin dalınca getmək istəyirəm. Bax, ayaqla gedirəm, baxın. Nuşuravanın göstərişi ilə avtomobili oğurladılar. Bax, baxın, əziz dostlar. Baxın. Hazırda bütün mətbu orqanlara, ölkə başçısına, hüquq müdafiəçilərinə səslənirəm. Gördünüz ki, yəni canlı yayımla durduğum yerdə, Xətai rayonu ərazisində durduğum yerdə gəldilər maşınımın qapısını açdılar. Açar üstündə xotlayıb oğradılar maşını. Bax, bu oğurluqdur, bu banditliydi, bu terroristliydi. Bax, baxın özünüzdə, avtomobilim yoxdur.